Salam əziz və kanal izləyicilərimiz. Bu günlə mənim Simasız Qəsəbəsində, Masaz Qəsəbənin deyil, Masaz Qəsəbənin mərkəzində ikinci raz marketə yaxın, yolu asfalt olan şəxsi tikili, 2 mərtəbəli evimizlə məni tanış edirəm. Ümumiyyətlə El evimizin tikinti sahəsi 240 kvadratdır, 3 sotop alan üzərində inşa olunub. 6 otaqdan ibarətdir. Yuxarı mərtəbəsində 1, 2, 3, 4 otaq mövcuddur və burada sanitar boşluq, sanoze mövcuddur. Bu da birinci mərtəbə hüsrən pilləkandır. Evimiz tam remontludur. Birinci növbədə mən siz ikinci mərtəbəsindən tanış etmək məqsəd odur ki, boydan da balkondan da mən sizə tanış edim. Bax tam aşağısı olan bir yerdə bax gördüyünüz kimi mərkəzə olan məsafəsi 200-250 metr məsafədə yerləşir. Yol asfaltdır, məktəb, bağça, marketlər hamısı yaxınlığındadır. Koramızın yataq otağından biridir. Evin hündürlüyü 3 metrdir. Yuxarısında çorlu pol və istiklavaatna izələsəsina olunub. 2 dənə pəncərədir, solda və sağda da pəncərə mövcuddur. Evimizin pəncərə düşən tərəfi də düşməyən tərəfləri hamısı boşadır. Eniş olunub. Həyət yanı sahəsi də genişdir. Həyətinə rahatcına 5 5 dənə maşın rahat daxil olur. Burada priekanın çıxışında bax burda belə geniş bir koridor sistemi var. Bu da balkonla çıxış çıxış qapısıdır bizim evimizdə sanata qoşalıdır. İstopolla təsis olunub, ondu xatırladım sizə. Və Sanuz ilə tanış edəcəm. 1-ci mərtəbədə də eynidir. Sanuz və sanata qoşalı ayrı-ayrıdır. Burası isə evimizin 2-ci mərtəbəyində 2 yataq otağıdır. Yuxarıda 4 dənə yataq otağıdır və 1-ci mərtəbədə isə bir qonaq otağı, bir yataq otağı və mətbəx mövcuddur. Otaqlar da gördüyünüz kimi yetərləniz geniş otaqlardır. Yəni balaca otaqlar deyil. Belə bir gözəl yataq otaqlarıdır. Bütün pəncərləri hamısı öz həyətinə baxır. Bu gördüyünüz həyət yalnız sahəsi də öz həyətidir. Yalnız evimizin sit hamı remontludur. Evimizin çölündə işləri qalıb ki, həyətin tam iti ilə evimizin fasad forması qalıb. Ən böyük yataq otağı budur bütün pəncərələrin qarşısı kəsilmə gördüyünüz kimi, yəni gün işığı düşür, havalanması var. Burada da gözəl gülalardır. Yəni yer cəhətdən çox gözəl yerdə yerləşir. Burada torpağın səthi deməli ki, hələ 20-25 min metr civarındadır. Evimiz 3 sot torpaq sahəsi üzərində inşa olunub. İndi isə mən sizi birinci mərtəbəsindən tanış edəcəm. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə 1-nəvə siz tanış ola biləsiniz. Piləkənlər kəndi ancaq betondan, təzə sonu üstü mərmərlə təziz olunub. Buraya isə evimizin birinci mərtəbəsidir. İkinci mərtəbəsə qalxan plekandır. Birinci mərtəbənin sol tərəfdə qonaq otağıdır, mətbəximizdir. Bir dənə yataq otağı sağ tərəfindədir. Sanitariya e, qovşaqı sanuzeldir. San Burda isə kladovkasıdır. 1-ci nömrədə məncə qonaq otağını təqdim edim. Qonaq otağın 3 dənə pəncərəsi mövcuddur. 1, 2, 3-cü pəncərədir və burada monoqla başında tv stenti qılıb. O, belə bir gözəltinisi deyim. İstəyə görə əşyaları da sapla bilər, əşyasız sapla bilər. Evimizin hər mərtəbəsi 3 metr hündürlüyündədir. Bax belə bir gözəl bir alçıpanla fiqurlarda yığılıb. Sənədləri qaydasındadır, bir başlanataq qayda, alqızatqıdır. Pula etl olduğuna görə təzə olaraq satışa çıxır. Bütün otaqlarda kombi sistemi çəkilib, hazır vəziyyətdədir. Burada evimizin koridorudur. Ədadız e K4 e də, out of basıdır. Burda kombi sistemi, pütmütqası hamsı bax burda yığılır. Su ıı, nasosuna çıxmamısı, qazı su, işığı 24 saatdır. Optik internetə kimi mövcuddur. Koridor səsisi də xatırladım ki, burda istipolla təchiz olunub. Bütün ümumi də sanuzelə istipolla təchiz olunub. Bura san. Qovşağıdır. Bu gördüyünüz pəncərə düşməntəbə kimi qoşadaşla inşa olunub. Bura isə sanuzelidir belədirsə qəfil məsallar da vurulur. Evimizin qiyməti sizə hörmət qanazlarınız 148.000 manat satışa çıxıb sözsüz ki, real ağızlanı. Endirim olunacaq. Bu evimizin mətbəxi mətbəx də mətbəxdə gördüyünüz kimi tənizə genişdir. Düz mətbəx mebeli yığılmayıb, amma mətbəx mebeli yoldan sonra deyimər ki, bura bir dənə qonaq otağı boydadır. Yəni stol-stul da rahatlıqla qoyub rahat sərat edə bilərsiniz. Pəncərəsi də öz həyətinə baxır. Metanla döşənlidir mətbəx mebelinin altı. Və sonuncu yataq otağı ilə məs tanış edim. Koridorda gördüyünüz kimi bax belə geniş koridor, yəni hardasa eni demək olar ki 3 metr 3 metr yarım koridorumuzun genişliyi idi. Bura isə yataq otaqlarından biridir. Bax belə bir yataq otağıdır. Pəncərəsi birbaşa ös həyətinə baxır. İndi isə məs həyətinə tanış edim. Evimizin fasad görünüşünə mən tanış edim. Həmimizin yanınızı həyətində işlər qalıb, bir də fasadında işlər qalıb. Yəni həyətin tameti, bir də evimizin e, fasadı, suvağı, tər sovqası, emosiyası kimisə ağla nəyi qıra bilər. Yəni alızın üst tənasıdır, gördünüz bax beton kəməridir, beton kəməridir, hamısı qaydasında tikilib. Fondamenti toluna kim atılıb. Yəni bax bu toluna kim atılıb. Burdan həyətin arasını 3-4 dənə maşın bax burdan daxil ola bilər. 2 dənə, 3 dənə maşın bax burada daxil olublar. Sol tərəfdən də, sağ tərəfdən də evimizin keçməy olur və arxa tərəfdə də evimizin keçməy olur. Bir dəfə qeyd etdim ki, evimiz 3 sot torpaq sahəsinin üzərində inşa olunub. Ümumi tikintisi sahəsi 240 kvadratdır. Burdan da mənəsin görsün, bu evin arxa tərəfində keçməy olur. Belə bir gözəl bir evimiz satışa çıxıb çıxı çıxı, 148.000 manata. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl bir xüsusiət etsin. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evləri birinci növbədə siz tanış ola bilərsiniz. Ətraflı məlumat üçün zəng vura bilərsiniz.